Respublikamızın bütün bölgelerinde olduğu kimi Tovuz rayonunda da təhsil infrastrukturunun ve maddi texniki bazanın müasirləşdirilməsi, ümumilikdə isə təhsilin keyfiyyətinin yüksəldilməsi məqsədilə yeni məktəb binaları tikilir, bir çox məktəblər əsaslı təmir edilir. Qeyd edək ki, hazırda tikintisi davam edən rayonun 1200 şagird yerlik Yusif Sadıqov adına Bozalqanlı kənd tam orta məktəb binasının tikintisinə 2019-cu ilin iyun ayında başlanılıb. Məktəb binası 3 mərtəbəli 6 korpusdan, 64 sinif otağından, fəhm kabinetleri, laboratoriyalar, idman ve akt zalından ibarət olacaq. Binanın həyətində futbol, voleybol, handbol ve basketbol meydançaları yaradılacaq. 2019-cu il iyun ayının axırlarında tikintiyə təməlini qoyduq. 60 sinif otağından məktəbimiz ibarətdir. Məktəbin təhvili demək olar ki, növbəti tədris ilində çatdıracağıq. Yüksək səviyyədə tikintiyi başa vuracağıq. Hazırda rayonun köhnə qala kənd tam orta məktəb binasında əsaslı təmir işləri başa çatıb. Aşağı Quşçu kənd tam orta məktəbində isə əsaslı təmir işləri davam edir. Prezident İlham Əliyevin ölkəmizdə təhsil sahəsinin inkişafı istiqamətində həyata keçirdiyi məqsəd yönlü tədbirlər bütün bölgələrimizdə olduğu kimi Qazax rayonunda da uğurla icra olunur. Dövlət proqramında tikintisi nəzərdə tutulan məktəblərdən biri də sərhəddə yerləşən Aydın Məmmədov adına Qaymaqlı kənd tam orta məktəbidir. Hazırda Təhsil Nazirliyi tərəfindən bu məktəb üçün 180 şagird yerlik yeni bina tikilir. Qeyd edək ki, bugün Qazax rayonunun Qaymaqlı kəndində 3 mərtəbəli 21 sinif otağından ibarət 181 nəfər şagird yerli yeni məktəbin tikintisi sürətlə davam edir. Hal-hazırda 3-cü mərtəbədə örü işi gedir. İnşallah gələn tədris ilinə qədər təhvil verəcək. Kənd sakinləri isə cəbhə bölgəsində bu cür müasir məktəb binasının tikilməsinə görə başda ölkə prezidenti İlham Əliyev olmaqla məktəb binasının tikintisində zəhməti olan hər kəsə minnətdarlıqlarını bildiriblər. Belə bir zamanda bu sərhəd bölgələrində təhsilə qayğıya görə dövlət başçımız cənab İlham Əliyevə minnətdarlığımızı bildiririk. Ölkə prezidentinin diqqəti sayəsində bu gün çox yüksək səviyyədə kəndimizdə yol çəkilib. Bütün infrastrukturlar, bütün hamısı layiqincə yerinə yetirilib. Bugün kəndimizdə yeni məktəb tikintisinə başlanılıb, yüksək səviyyədə tikinti aparılır.